Herkese salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Model Günay Musayeva mükafatlandırma mərasiminə geyindiyi libası ilə herkesin diqqətini özünə cəlb edib. Model Günay Musayeva xalq artisti Aygün Kazımovanın İnan Güneş Doğacaq adlı klipindəki libası ilə eyni libası geyinib. Günay ilə Aygün Kazımovanın libaslarının eyni olması tamaşaçıların gözündən yayınmayıb. Görüntüləri, foto görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Kanalımıza abunə olub dəstək olmağı unutmayın. Hələlik.